Hususi sponsor Bizon Enerji. Sponsorlar Fav Avtomobilleri, Patron Tumları, Angilor Boğaz Spreyi, Teşkilatı Desteği, Kasap Döner. Bu sona okşasa da bir başlangıcıdı. Buradan sanki her şey el çatandı. Hayaller bir kurtumla gerçekleşir. Mənim babam torpağı sevən, zəhmətkeş bir əkinçi olub. Atam da babamın davamçısı olaraq əkib becərməklə bizi böyüdü. Anam atamın zəhmətkeşliyinə biganə olmuyor. Bizim böyüməyimizdə, təhsilimizdə zəhmətləri danılmazdı. Mən ailəmlə fəxr edirəm, həm də iş aləmlə. Hər dəfə zəhmətkeş olmağımız işimizdə məqsədimiz oldu. Məqsədə çatdığımızı işimiz göstərdi. Patron zəhmətkeş məhsulu. Ən boğucu boğaz ağrısına qarşı güvənli silah. Angilor. Boğaz ağrısını kökündən kəsər. Eşidirsən, birincisi fəlakət yox, fəlakət müəllim. İkincisi də ki, yaxşıdır. Nə olub ki? Sən Allah işin olmasın özümüzünkü. Buraya yövmə, nə deyirsən? Fəlakət, məşhurlaşmaq düşü var sənə. Qızın biri qafa açır, biri bağlayır. Belədir də, daha saymarsan heç kimi sən. Hə, qəqə, bu aləmdə 20 ildir partladır. Başa düşdün? Açığı əvvəl bu qədər qız yox idi. Bu favda nəsə tilsim var. Bu gələndən qız əlindən tərpələnmirəm. Qaqa, favda patladır, patladır. Hə, yəni ki, sənin işin yoxdur. Yəni, fava görədir qızlar, zotlar. Yəni... Ay, əlini sal aşağı. Sana dedim ki, qaqan 20 ildir bu sahədə patladır. Ağıllı ol, götürün bunu. Xanımlar və cənablar, qarşılayın. Telemekanın bütün reytinglerini alt üst eden Fəlakət! Nədən siz qurban olun? Keyfiniz əhvalınız? Nə qədər millət gəlib? Oturun aşağı, qurban olun. Buyurun, elə bir qonağım var ki, dünyada tay bərabəri yox da. Türk şov biznesindən imtina eləyən, Rusiya şov biznesini vecinə almayan, əməkdar artist, mənim əziz dostum, Vasil! Məhərrəmli! Sağ qurbanlarım, nətərsən? Çak, çak, çak. Kefin ərfə alın, xoş gəlmirsən. Həmişə sən gələsən demirəm, denə niyə? Çünki mənim gözümün ağı qarası da olsa, verişmə birzə dəfə dəvət eləyirəm. Bir dənə bu roza zərgəri yoxdur. Ha. Bir dənə ona demişəm ki, nə vaxt ürəyin istəyir, nə vaxt vaxtın oldu, gəl qapını təpi ilə aç, gir içəri. Niyə? Səncə niyə? Jennifer Lopez'dan uşarlığı var. Onun böyükdür də, ürəyi böyükdür. Ürəyi böyükdür. Vur, vur. Vasif, nətərsən? Kefin əhvalı. Gəlmişəm sənə palçıq eləyəm bu yumruğu. Mən səni çox istəyirəm bilirsən, amma qaşınırsan, ha, deyim, biləsən, qaşınırsan. Vasif Məhərrəm müəllim, belə bir sualla başlamaq istəyirəm. Deyir, dostluğu göstər, deyim, hardan gəlirsən. Bax, indi sənin dostun manafdır, ədalətdir, billəm, onlarla yaxınsan da, düzdür. Sənə də yaxınam. Sənin işin çoxdur deyə, səndən tez-tez görüşə bilmir, ha? Məndən telefon da, indi mən Urivin başqadır da, qurban olum. Özün bilirsən. Bu ədalətlə, manafla nə tərsən, yola gedirsən, qurban olum. Yola çıxanda gedirəm. Sən mənim sözümdən səhv tutursan, hə? Həmişə səhv tutmalıyam sənin sözünü. Sən qurban olum, yaxşı, belə bir sual verirəm. Başqa söhbətin varsa,
Yox, qurban olum. Hansı üzünə desən danışa bilərəm. Səndən mən səni çox istəyirəm, ey qurban olum. Bilirəm, amma hansı üzünə desən səndən bilirsən ki, danışa bilərəm. Beyni xarab adam da, bundan çox gedənmirəm üstün. Görürəm nəsə məndən yola getmirsən. Orada bir müəllim desən, sonra Vasim ərəm desən. Yox, çox istəmirəm, qaldırıram ki, sonra dadan qalanda. Vasim Məhərrəmli müəllim, bax bu manafla ədalətlə dostluq eləyirsən də, düzdür? Eləyirəm. Nəyə lazım? Dişin gücün qutarır. Onu de, lazım deyiləm. Yox da bax niyə deyirəm? Fakt var ha, məndə faktlar var. Ha, bax, mən elə-belə danışmıram. Bax o hələ deyirəm. Maşının baqajını görsən, orada sənin çox arxivin var. Post efirli deyil, sonra söhbət eləyəcəm səndən. Bax deyir ki, bu ədalət sənə torpaq satıb onsu. Sən də çıxardıb pulun vermisən. Sonra gedib kupçuya baxanda görmüsən ki, torpağı sənə ayda satıb. Olub belə söhbət. Mənə satmayıb, onu alladı, özünə satıb. Özünə satıb. Deyir özdə ədalət nəyə aldanıb? Buna deyiblər ki, sən orada torpaq götür. Mahnı çıxardarsan deyərlər, ayın mahnısı, ayın klipi, ayın müğənnisi. Onu aldanıb götürür. Yox, əslində o torpağı ədalətə satanda o mahnını da ona həvalə eləmişdilər. Sonra Aşıqlar qrupu oxudu. Aya baxıram, aya. Aya baxıram, aya. Ədalət oxumalı idi əslində. Hə, ədalət də çıxdı efirdə dedi ki, mənə ayda 10 saat torpaq verirlər, hədiyyə verirlər. Sonra mənə də məsləhət gördü ki, Vasim, mən sənə deyim, orada torpaq satırlar, istəsən götürərik. Dedim, qaqa, biz ora nərdivanla qalxacaq, yoxsa raketlə. Şimdi bilim. Yaxşıdır, palçıq eləyir, buna ehtiyac yoxdur, yaxşıdır, tutuş. Mənim nəyimə lazımdır, qoy ədalət yığar, qoy telefon söndürüm, qurban olun. Beyni xarab adamdır. Belə bir sual vermək istəyirəm. Bax, görmürsən də, adətən pazarlığa gedəndə, məsələn, nə salanda, adam çıxardır, pul verir axı. Ona görə bəzi adamlar götürür, bu almanın dadına baxır, gilasın dadına baxır. Qardaş, mən buna pul verirəm də, düzdür, bilməliyəm bunun dadı nədir. Bəli. İndi sən də Vasif Məhərrəm müəllim, toylara gedirsən, toy aparırsan. Elə bir şey olubmu ki, hansısa müştəri zəng eləyib ki, səni toya çağırmaq istəyirəm. Bir gəl, oxu görüm, nə oxuyasan, nə qarırsan, nə tər eləyəsən, pul verirəm də sənə. Məni toya çağıran müştəri artıq mənə bələddir. Oxumağıma da, ifama da və aparıcılıq qabiliyyətimə də. Başa düşdüm, mən sənə nə sual vermişdim, qurbanım. Sən mənə sual verdin ki, uşaqların şalvarları bəyəndin yoxsa yox? Nə tərbi, qurban olun. Mən dedim, əyalar. Mən dedim, əyalar. Vasim Məhərrəmli müəllim, açıq madənəndə bunu istəyirsən çəkməyim. Sən tez inciyən adamsan, ümumiyyətcə, küsən adamsan. Baxır adamına, baxır sözə. Nəyə görə deyirəm, bu manafla danışırdım. Manaf mənə dedi ki, bu Vasifin küsməyi öldürür bizi. Deyirəm, ay, niyə, nə olub, ay, manaf müəllim? Deyirəm, biz sən hər şeydən küsür, xırda bir şeydən. Deyir, biz arada yığışıb ki, futbolza da oynayırıq. Bir də görürsən, futbol momentində Vasif küsür, topu da götürürkən mən oynamıram, top mənim deyil, aparıram, oynamıram. Var belə şeyin sən. Mənim nəyimə lazım, deyib də. Yox, top aparmıram, küsmürəm, acıq eləyib gedirəm. Acıq eləyib gedirsən. Başa düşdüməyə sənin ola bilər belə xasiyyətin olsun, amma bir şeyi yadında saxla və dəyişik salma ki, sən fəlakətin verişindəsən. Burada ola bilsin ki, görsənir əmkamını tərifləyirəm, eləyirəm, amma o tərifin altında bir palçıq yatır, biləsən. Yəni, raşotuğu götür də. Palçıq yatırsa, mən basacam onu sən ora. Bax, özün deyirsən, baş başa daş daşa, özün görərsən. Palçıq eləyəsən bugün. Narahat olma. Vasim Məhərrəmli müəllim, açıq indi biraz gərgin başladıq, amma sən özün maraqlı adamsan, deyin biləsən. Yaxşı adamsan, gözəl insansan, belə baxanda bilinmir, amma yaxşı adamsan. Mənim xəbərim var ki, sən 150-yə yaxın klassik maşınlar yığırsan da, idman maşınları. 150 olmasa da bir 140 dənə var. Harada saxlayırsan onları? Onları evdə. Bir də səndə də, sənə də onu mən... Hə, balaca maketdən deyil. Böyükdən yoxdur. Yox. Hə, bu sual. Yaxşı, onda Vasif Məhərrəmli. Deyirlər sən Ağşəhərdə bir məhləni başdan ayağa alıb arendiyə vermişsən. Var belə şey? Yoxdur. Adama deyirlər ki, bax, dostluğu tanımaq istəyirsənsə, get Ağşəhərdə ya ev al, ya da obyektin olsun. Başa düşdün? Vur oradan, atalan onu. Atalar sözüdür. Fəlakətin sözüdür, qurban olan. Sən biraz məni açıq əsəbləşdirdin. Hələ çox əsəbləşəcəksin. Obyekt almaq vaxtı fikrin var, var obyektlərin. Yoxdur. Heç nəyin yoxdur. Heç nəyim yoxdur, dəndə yox. Bax, bu toy yox idi da, hamıdan yaxşı dolansan, bağların, evlərin eşitmişəm hamısına. Hardan qazanırdım, mən bilmək istəyirəm. Gizli toylardan başqa. Gizli toy yoxdur. Xəbərim var da, indi mənim ağlım. Ağıllı adamlar pulu xəşdiyəndə gərək qazanasan. Çox şükürlər olsun Allaha ki, heç kimin qapısını döymürəm. Ailəmi kifayət qədər normal şəkildə dolandıra bilirəm. Maşallah, sən qurban olaram. Mən açığı Vasif Məhərrəmli, səni dəvət eləyəndə mən fikirləşdim ki, sən mənə atqaz eləyəsən, gəlməyəsən. Niyə? Niyə? Niyə?
Ürəklə denən niyə? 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 Çünki sənin dostun Xatirə İslam demişdi ki, mən dayı efirlərə pulla çıxacam. Beyin çönü, pulsuz efirə çıxanda öləm. Bizim prodüserlər də sana zəng vurub. Sonra mənə gəlib dedilər ki, ay fəlakət müəllim, bu dili ilə demədi. Amma söz atdı ki, yəni gəlməyinə gəlləməyə başa düşdüm. Bunun sağı nətər olacaq, solu nətər olacaq. Bildin pul söhbət eləyirsən. İndi sənlə razılaşmışıq o heç. O heç. Sən 35 manata görə mənlə münasibəti korruyursansa problem yoxdur. Uşaqların maaşından tutub boğazından kəsib o 35 manatı yığmışam. İndi əgər sən o pulu götürsən, öz kiçikliyi göstərəsən, o pulu götürməsən, fəlakətin böyüklüyüdür. Başa düşdün mü? Üstündə bir kasetdə bizon verə bilərəm. Razısansa deyin versinlər. Təhvil edirəm. Burada bizim gözəl işçilərimiz var, bizim əziyyətimizi çəkənlər var. Burada gözəl musiqiçilər var, mənim dostlarım. Hə, ona görə də biz onu götürərəm. Biz onu, bir kaset biz onu. Bir kaset biz onu. Saldın üzdülüyə istədin də, yəni o məndə problem yox. Yox, sən təklif elədin, mən üzdülüyüm. Problem yox, gətirin oradan bir kaset biz onu gətirin. Bir kaset biz onu gətirin. Ay maşallah, sənə qurban olaram. Çıxar da o biz onun birini. Vasif, görsən də biz onları, Vasif. Çox sağ olun. Ay Vasif. Biz onları görsən qurban olum. Hara baxsan biz onları da görürəm. Biz on deyirəm. Biz on hara baxırsan. Biz onları da görürəm. Əslində sağ qurban ol. Bu təzələrdəndir. Qarabağ edişim. Və bundan bir kaset verirəm sənə hədiyyə. Sənə qurban olaram. Fasil Məhrəmli müəllim. Sən bilsən ki, mən səni çox istəyirəm də ətiyi də yesən, sümüyü mənim nəyimə lazımdır qurban olum. İndi bir dənə rublika fikirləşmişəm, kreativ. Hazırsansa gedək o rublikanı oynayaq. Yaxşı, kreativ sözünü bilirsən? Bilirəm, niyə bilmirəm? Qaqanın özü kreativdir də, qurban olun. Qaqan Avropa görmüş adamdır. Çak, çak, qurban olun. Getdi rublikaya, getdi rublika, getdi. Vasif, hazırsan, qurban olun. Ha, mən xatçə salırsam, valla. Sana bayaq orada dedim ki, mənə çox ilişmə, bunun sonrası var. Bax, bu şəkilləri görsən. Görürəm. Bu şəkillərin hər birini deyəcəmsə, şov biznesdən kim oxşatsan onun adını denən. Hazırsan? Ay vallahi mən zülmə salacaqsan. Narahat olma, nə telefon sən. Qalma qala salma məni. Telefon söndürərsən də narahat olma. Qalma qala salacaqsan. Əyib yox. Hazırsan başlayaq. Hazır olmanı hazır amma bilmirəm indi fikirləşirəm görün nəyə. Deməli, başlayacam birinci deyən görüm nədən? Kirpidən. Kimdir kirpi? Qorxma ürəkli olsa deyirəm. Yox, mən qorxan adam deyiləm. Qorxan adam deyilsən delə. Kirpi əti bilirsən də. Malala, aha. Kirpi əti deyilə soyuq dərmanın dərmanıdır. Saytlardan birində gördüm, Elməddin xəstələnib. Aha. Kirpi əti Elməddinə, məsləhət gördüyüm üçün kirpi Elməddinə. Nə dəxli var onun ona? Heç bir dəxli yox idi. Tutuşdurduq da bir dəxli. Malaladın, rüqü, rüqü. Deməli, kirpi oldu Elməddin. Qartal. Mənim dostum Manav. Qoca qartal nə gəzirsən? Deməli, qartal olur Manav. Sənə qurban olaram. Bizim şov biznesin fili kimdir fili? Fil kimi girişib oxuyan, səhnəni dağıdan, sazı əlində söküb yığan. Ədalət Şükürov. Ədalətin dostu Aşıq Əli. Oturacaq! Sənə qurban olaram. Deməli, Vasim Məhərrəmli Aşıq Əliyə fil dedi. Vasim Məhərrəmli dağ keçisi kimdir görəsən? Qorxma, ürəkli ol. Nəsə həyəcan var, qorxma. Narahat olmayı denən qurban ol. Deyim sənə də, dağ keçisi kimdir? Qoysa Rəhim Rəhim. Şov biznesin dağ keçisi Rəhim Rəhimli. Mənim nəyimə lazımdır qardaş, özləri bilər. Bizim şov biznesin cüyürü kimdir? Roza Zərgərli. Roza Zərgərli cüyür. Sən qurban olaram, sən qurban olaram. Hər şey çəkmədi, ağız ayrı, qoyam Bilir ha, şov biznesimizin cüyürü Roza Zərgərli. Bizim şov biznesin maralı kim olar? Bizim şov biznesin maral, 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 maral. Eşkinə düşdüm maral. Deməli kimdir bu? Bu. Bu. Ədalət Şükürov yenə. Yox, o da öl yenə. Çax gəlsin. Çax qurban ol. Yenə də ədalətin və mənim yaxın dostum Nadir Qafarov. Maral, maral, maral. Eşkinə düşdüm maral. Maral oxu. Özü. Maral. Ben maral oxuduğuna görə. Hə, oxuduğuna görə. Fütü. Şov biznesimizin maralı Nadir Qafarzadə. Bizim şov biznesimizin canavarı kimdir? Kimi deyirsən? Kənan Əmim. Ha, qarşı yığışdın, başa düşdün. Kənan Əmim. Şov biznesimizin canavarı Kənan Əmim. Şov biznesimizin ilanı kimdir? Yox, şov biznesimizin ilanı yoxdur. Var, sənin xəbərin yoxdur, var. Doğrudan. Var da dərinə getirdim. Bəlkə də var, mən bilmirəm. Amma mən onu, obrazını rəqqasə Renka, amma o kobra ilə oynamırdı. Başqa bir ilanla oynayırdı. Və dünyada ən nifrət elədiyim heyvan da ilandır, onu da biləyim sənə, biləsən. Deməli, Renkadan zəhlən gedir də sən. Renkadan yox. Sözündən elə çıxdı da mənim ilanla. İlanla, ilanla. Söv, mən başa düşdüm. Hə, başa düşdüm. Şov biznesin ilanı rəqqasə Renka. Renka. Dovşanı kimdir?
Nicat. Hansı Nicat? Şirin. Şirin. Bəli. Niyə dolşandı o qurban olur? Deyir sözü sonra dalından qaçır. Ona görə dolşandı. Bəli. Ha, ömrü bayıl olmamışam. Hansı oğlan doğadınızı? Şov biznesimizin dolşanı Nicat Rəhimov. Ayısı kimdir? Ayısı. O da belə nərə çəkən Əlimir Əliyev. Sən kim? Sən nə? Sən Əlimir Əliyevə şov biznesinin ayısı dedin. Yox. Yox, dedin də, fakt demisən də burada. Yazmadakı şov biznesimizin ayısı Əlimir Əliyev. Məni xatiyə salmadı. Mənim əlavə. Məni xatiyə salmadı. Mənə reyting baxın, de qurbanım. Çak qurbanım, çak. Ay Vasim Məhərrəmli, şov biznesimizin bayquşu kimdir? Ayan Baba Kişiyev. Ayan Baba Kişiyev. Özü bilir. Niyə qurban olun? Denən özü bilir. Yox, denən biz də biləydə. Özü bilir. Burada da şoka düşürəm. Denən biz də biləydə. Yox, siz bilməyə bilərsiniz. Niyə? Denən xəbərimiz olsun. Bu cəmaata maraqlı ki, Ayan niyə bayquşdur? O da indi gedin soruşun, niyə bayquşdur? Başa düşmüşəm, şöhbə. Ay Vasim Məhərrəmli, bizim şov biznesinin zürafəsi kimdir? Boyuzu kimdir bizdə? Bilmirəm, kimdir ki? Hansını deyir? Oxuyan var ya. Hansını deyir? Zoramıza da, onun səsi. Vüqar var idi, Vüqar. Vüqar bariton. Vüqar Muradov. Vüqar Muradovdur. Zürafə də. Ha, zürafə. Onu vermərəm efendim, narahat ol. Vermə. Vüqar bariton zürafə. Vasim Məhərrəmli dedi. Mənim nəyimə lazımdır? Ha, ha. Vasim Məhərrəmli, sən özü hansı obrazda görərdin? Burada yoxdur da yəni. Şov biznesin nəyisən var ki, sən kimsin var ki? Mən şov biznesin aslanıyam. Sən şov biznesin aslansan? Bəli. Aslansan da sən. Amma meşədəsən də dəxli yoxdur da qurban. Düzdür? Sal əli aşağı sözümə cavab ver. Amma bil ki, bu meşənin, bu meşənin qaqa ofçusu mənəm. Lazım olar cüyürdə vuraram, ceyranda vuraram, maralda vuraram, lap dərinə gedərəm, aslan da vuraram. Başa düşdün? Onu vura bilməz. Vuraram, mənim beynimi xarab eləmə. Bu. Ver getdi, ya ver getdi, verişəm. Mən burdan deyirəm, qurban olum. Gördünüz Vasim Məhərrəmlinin sizə qarşı münasibətin. Zəng eləyin, sözünüzü deyin. Sözünüzü deyənmirsiniz, müsahibə verin. Qalmaqal eləyin. Ya mənə sual göndərin, başqa adla verin. Daha heç bir problem yoxdur. Mənə da problem yoxdur. Doğrudan narahat deyilsən ki. Qəti. Telefon zadı söndürmə, yığacaqlar sənə. Sağ qurban olsun. Samadın telefonunu mən söndürtdürürəm ya. Mən istəyirəm bugün səni əli dolu yola salıb. Həm də biraz görürəm beynin çönür, biraz mal alayım da sənə. Axırından kerasin iyi gəlir bunun. Hə, kerasin iyi gəlir. Sağ qurban. Orda bir dənə patron gətir. Gətir məni sən zibilə salmaq istəyirsən. Gətir qurban olum. Gətir qurban olum, gətir. Gör kimi eləyir. Patrondan sana hədiyyə. Buna bax. İçində gör nələr var. Hansı bir enişte görmüştün sen böyle şeyler? Sana kurban olarak. Hamısı bizimdir. Hamısı sənindir, qurban olum, narahat olma. Mən biləm ki, sən dostların arasında səmmiyyətinlə, düzgün danışmağınla, heç kimin haqqın yeməməyinlə tanınırsan. İndi ona görə mən sana bir sual verəcəm. Görüm, düz danışarsan bu cəmaatın içində, etiraf eləyəsən onu. Bax, deyə bilərsənmi səni ilk dəfə Moskviyə kim aparıb, mahalı maşınları otuzdurub, gün göstərib, denən görüm. Gələn görüm qurban olum. Aha. Deməli əziz tamaşaçılar. İlk dəfə bunu Moskvaya mən aparmışam. Kimi deyirsən, sən qurban, mən nəsə? Təlimi. Aha. Deməli oturtmuşam bunu qabaqda, oturub belə. Belə baxır maşına. Biraz bir yuxarı tavana baxdı. Maşının sükanına, nə bilim nəyinə, orasına, burasına baxdı. Arxada mən dedim, ay, özümü çimdiklə. Ma dedin, hə? Bəli. Başa düşdün, bu əl hərəkətlərin yığışdı, qurban olum. Sən qaşındınsa, apardılar şeyi. Mən sənə sual verəcəm. Yaxşı, Vasif Məhərrəmli müəllim. Təsəvvür elə ki, zəng eləyirlər sənə ki, ədalətlə manatı tutmuşuq. Ay Vasif, sən bura gəlsən, birin buraxa bilərik. Yox, sən gəlməsən, heç birin buraxmayacaq. İndi sual belədir ki, Vasif Məhərrəmli müəllim, sən o vaxtı Moskviya toya gedərsən, yoxsa Yesenitkə istirahətə? Sən vəbşi həkimə göstərmisən özü? Göstərdim, göstərdim. Deyir ki, qonaqlardan müğayət ol, qurban olum. İndi məndən müğayət olursa? Yox. Səndən çox müğayətəm, səndən bilsən, narahatam həm də. Biraz da nigaranam, qurban olum. Cavab ver də qurban olum, sual vermişəm də sənə, boy. O nə idi? Moskviyə getmək nə idi? Yox, da görəsən ora gedənsən, biləm ki, ya Moskviyə bilet alasın, ya da Yesenitkə ki, ay, belim ağrıyı getməliyəm. Əgər birini buraxırlarsa, mən çalışmalıyam, ikisini də buraxsınlar. Moskvadan yığarsan da, qurban olun. Çat Moskviyə yığarsan oraya. Yox. Hocam, əsəbləşdir sənə. Yox, qurban olun, bu reyting üçün lazımdır, qurban olun. Reyting üçün lazımdır. Yox, qurban olun, qurban olun. Əl öpənlərin çox olsun, qurban olun, xarab adamdır. Qoy bu sual çıxardım, qarabaqçıcım. Söv, başa düşdüm, qurban olun. Vasim Məhərrəmli müəllim, sən ümumiyyətcə gözəl insansan. Bəli, belə danış. Gözəl insansan, nə bilim, belə büş-büş adamsan, yəni ki, ürəyi açıq adamsan. Qurban olun, yəni ürəyi açıq, ürəyi açıq, ürəyi açıq, başa düşdüm, ürəyi açıq adamsan. Yəni bu, sənin maşını da görmüşəm, pahalı maşının var, maşallah, sağlığa qismət, niyə
niyə səndə var, məndə yoxdur? O başqa mövzudur, qurban olma, onu qarışdırmayaq. Zato qaqanda fav var, fav. Lazım olsa qaqan düzüb qoşar bunu sən. Ha, o əladır. Sualım belədir, sənin bu maşınında nömrə var, ha? Vımı, O vımı nə deməkdir, qurban olun? Vasif məhərəmli. Və bu manaf deyir ki, o nömrəni mən almışam, nömrənin seriyası da şeydi, verdi manaf. Belə deyir. Elə söhbət deyir. Manaf özü mənə dedi ki, o da ədalətin canından dişdi. Dedi, ədalətin canı üçün yeməmişəm, içməmişəm. O nömrəni mən deyir, vasifə hədiyə eləmişəm. Ədalət də təsdiqlədi ki, mən də olmuşam bu söhbətdə. Əslində, almanı özüm aldım. Sadəcə, manafla dostam deyən, manaf zəng elədi. Oradan nömrəni mənə hədiyə elədilər. Əgər bunu manaf mənə hədiyə eləyirsə, mən də verdim manaf yox, var ol manaf. Ay Vasif, sən müəllim deyib şişirdirəm burada. Bu o demək deyil ki, əl-qol hərəkətləri çoxaldasan. Biraz azalt, bura mənim verişim. Başa düşdün? Ya başa düşdün sən məni? Çaşdın deyəsən. Çaşdım deyəndə belədir. Başa düşdün, belədir. Nə belədir? Ha, dur ağa. Nə belədir? Dur ağa. Dur ağa. Deyirəm qaqa, ayaq üstə durmuşdan bir gözəl mahnılarla oxu qulaq asaq, qurbanlara. Ver nə onun mahnısını verin.
Vasif Məhərəmli müəllim, müsahibələrin birində demisən ki, bu sənət çətin işdir. Daş daşımağa nə var ki? Demisən belə söz. Düppədüz. Niyə elə demisən? Mən indi bir kamaz daş gətirim bura səni salım əziyyətə. Yox, bir dəqiqə. Mən demisən. Deyir ki, insan bakan ola bilər, başbakan da ola bilər, amma sənətçi olamazsın. Yəni bu Allahdan gələn bir şeydir. Fikir budur. Yaxşı, onda sənə belə bir riski sual verəcəm, amma riski də cavab ver. Sənət yoxsa xoşbəxtlik? Əlbəttə ki, xoşbəxtlik. Get xoşbəxt ol da. Gedib olur. Qaşınır, qaşıyıram. Deyirəm də, sən belə şəbcəzul adamsan, yəni fərqli adamsan da, qurban olun, başa düşdün nətəri. Yoxsa yəni gözəl insansan da, yaxşı adamsan, gözəl insansan, xasiyyətin gözəldir, o mənadır. Əsəbləşməyə, qurban olun, mən səni çox istəyirəm. Şəbcəzul nədir? Yəni ki, gözəl insansan da, yəni sənin xasiyyətində gözəl-gözəl işlərin var, sənə qurban olaraq. Bu beyni xarafları bu, gələn dəfədən yığışdın, qurban olun. Şəbcəzul nədir? Tutuf, qurban olun, saçım, söhbət fırlar. Deyirsən, bu daş-daşmaq asantlığı nədir? İndi yoxlayacam, görüm bu daş-daşmaq asantlığı yoxsa yox. Gətirin, hə, oradan daş gətirin. Yox, bir yerdə daş. Gətir bura, görüm. Saxla, görüm. Hə, ola. Görüm, mən bunu qaldıra bilirəm, bu yaman deyir, daş-daşmaq asantlığı. Gəl, qaldır, görüm. Bax, belə götürürsən. Bax, belə. Bax, bax, bax. Bax, atıb. Aya, bunun beyni xarab adamdır. Aya, bu nətər, bu manaf ədalət buna nətər dözür. Aya, götürün, aya, götürün. Xata var, o daş başımda partlayacaq mənim. Götür oradan, qurban ol. Mən səni təmiz başa düşdüm, aya, qurban ol. Qorxdu, aya, məni. Bir dənə muska verin, aya, həyəzanlandı. Bir dənə muska verin oradan. Sən gözümün qarasısan, gedək gəzək, qalma yalqız, Bakil, ay səni dələduz. Sən gözümün qarasısan, ürəyimin parasısan, burada çoxmu qalasısan, gedək gəzək, qalma yalqız, Bakılı qız, Bakılı, Bakılı, Bakılı qız. Sevirəm də sən bu mahnı da. O hiss olunur ki, cavanlıqdan dələcüz olmuşsan ha. Bir yerdə dayanmırsan ha. Vasif Məhərəmli müəllim, mən yenə də deyirəm, sənin xətriyi çox istəyirəm. Bəzi şeylər var ki, sənə görə də olmasa, manafa görə, ədalətə görə keçərəm. Yəni, əsəbimi bir az sakitləşdirərəm. Sən bilirsən, bizimcül adamsan belə. Bizimcül adam, yəni bizimcül. Nə deməkdir o? Bizimcül adam, yəni belə mülayim adamdır. Bunu biz tərəfdə işlədirlər, bu Fransadan gəlmə sözdür. Çox belə şümpür adamsan, deyim biləsən. Yəni şümpür, ürəyi geniş adamdır. İndi bax, məsələ nətərdir, Vasif Məhərəmli müəllim. Mənim tamaşaçılarım var ki, onlarla mənim münasibətim o qədər səmimidir ki, o qədər doğmayam ki, onlar bura sual göndərəndə mən məcbur onu qonağa verməliyəm. O əsəbi suallar da olur, beyni xarab suallar da olur. Beyni xarabı sizsən saxla. Yox, verəcəm, tamaşaçıdır, bunu verməliyəm. İstəyirsən cavab ver, istəyirsən get xoşbəxt ol. Mənə heç bir dəxli yoxdur. Verim suallar qurban olum. Həm cavab verəcəm, həm də xoşbəxtəm burada. Hə, başa düşdüm. Deməli, birinci sualım Vasif Məhərəmli müəllim. Xəzər TV-nin daimi izləyicisi olan, heç bir verilişi, serialı buraxmayan tamaşaçı yazır ki, zəhmət olmasa Vasif olan verilişin tarixini mən əvvəlcədən deyin, ailəmi, uşağımı götürüm, gəzməyə aparım. Bu tutanmadım. Bu sən çox istəyir yoxsa çox istəmir? Bu nə demək istəyir? Çox istəyir. Gəzməyə getmək istəyir də, qurban olum. Gəlib YouTube-da baxacaq. Yəqin o mənada deyir. İkinci sualım gəlir. İlk dəfə bizim verilişi izləməyə başlayan tamaşaçımız yazır ki, eşitdim qonağınız Vasif Məhərrəmli olacaq. Bugündən sizin verilişə baxmağa başladım. Mənə sizin verilişi sevdirən məhz Vasif Məhərrəmli oldu. Görsən, həm belə palçıq deyirlər, həm belə çox istəyən də var. Yox, palçıq eləmə də, ikisi də mənisi. Arada şirini də var, güclü də var. İkisindən də var, qurban olum. Yüngülləşmə gedir. Hörmətlə, Ədalət Şükürov. Bunu Ədalət yazdı, bunu deyirəm, bu tamaşaçıdır. Qurban, özün yazdırmısan bunu? Sağ olsun da hörmət edir. O birisi də manaf olar. Sağ olsun. Hələ deyən görüm, oxuyuram. Növbət sualım. Bütün günü kiminləsə dalaşmaq istəyən, çatana çatıb, çatmayana bir daş atan tamaşaçımız yazır ki, Vasif karantindən əvvəl Stefani Ricci kəməri taxırdı. Bəs karantin vaxtı yenə də Stefani Ricci kəməri taxırsan mı? Digər brendlərin də kəmərləri var, hamısını da taxıram. Öyrəndin o musulanın adlarını, qurban olun. Yavaş-yavaş öyrənim. Yavaş-yavaş öyrənim, sənə qurban olaraq. Növbət sualım. Zarafatçıl, hamı ilə mırt
tutan tamaşaçımız yazır ki, Vasif niyə başqaları toydan toy tutur, sənsə toydan qrip tutursan. Niyə başqaları kimi toydan toy tutmursan, ay Vasif? Yo, bax, onu yazan səhv yazır. Bunu manaf yazıb, qurban olun. Elə manaf özü deyir ki, toydan toydan bir dənə müğənni varsa da Vasif. Yaxşı, yaxşı yadıma düşdü. Bu nədir? Manaf ağayev olan toyda gedib o aparaturşika pencək titirmisən ki, manafla neyin olsun? Nə bəcmücülüydü bu? Bəcmücü nə idi? Yəni ki, nə məqsəddir bu? Mən ona qabaq titirmişdim. Manafla mırt tutmuşsan, hə, düzdür? Yox, mırt tutmadım. Mırt tutan tutdum, mən yox. Sən tutmamsan manafla. Yox, yox. Doğrudan mən sənin xətrini çox istəyirəm, amma bəzən bəzi məsələlər var ki, fəlakət ona bicanə qala bilmir. Deyim sən də biləsən. Bax, mən bu sosial şəbəkədə, ümumiyyətlə də asudə vaxtlarımda çıxıram, gəzirəm, bir hər yana baxıram, eləyirəm. Görürəm ki, kimsə götürür zibili yerə atır. Biri mədəniyyətsizlik eləyir, növbədə qabağa keçir. Bir də görürəm, məsələn, qonşu evində bəlkə danışır, bu qonşuda eşidilir. Açığı məndə də var o problem. Bax, burdan qonşuya deyirəm, sənin səsin mənim başıma düşür. Lişni sənin qadana alaram mən. Bax, burdan deyirəm. İndi gördüm ki, bu fikirlərimi cəmləyib sözlə başa salamayacağam tamaşaçılara. İstəyirəm bunu bir şeirlə deyim. Fəlakət puxtələşmişin təzə bir şeirin deyim qulaq as. Neynisən elə? Ezanın şeirlərindən üstün şeir demə. Yaxşı, bax. Ver oradan şeir ver, şeir ver deyim. Böyük kiçik bilməyənin, utanmayıb ölməyənin, sözlə yola gəlməyənin lişni qadasını mən alım. Nə gözəl. Süd satanda su qatanın, fil qulağında yatanın, küçəyə zibil atanın lişni qadasını mən alım. Şov biznesin içinin, ağıllısının, gicinin, sənə pul verən həcinin lişni qadasını mən alım. Hər işimə qarışanın, pəl vurmağa çalışanın, lap dalınca danışanın lişni qadasını mən alım. Mənim payımı yiyənin, arxamca söyüş söyənin, qaqaş, lap madiyənin lişni qadasını mən alım. Nətər, yaxşıdır. Lişni sənə də qada alım. Qada gördüm. Çox gözəl şeirdir. Suluçaynı qazaqlı dövsüz. Mən Azərbaycanlıyam, mən Qarabağlıyam, mən Qazaqlıyam, mən Zakatalıdanam, mən hər yerdənam. Vay delikanlı gönlüm, vay. Məni YouTube-dan yükləyiblər, qurban olun. Hə, su. Ona görə məndə hamısından var da, başa düşdün. Nətərdir şeir, xoşa gəldi. Gözəl, gözəl. O həci söhbətində nəsə narahat oldum deyordu. Mən niyə narahat oldum? Mən niyə narahat oldum belələri? Narahat olanlar olsun da. Kimi deyirsən, at de, qurban olum. Gel, anlat, patladaq burada. Deyirəm. Bibi xan. Cici xan. Vasif Məhərrəmli, məndən hələ narahatçılığın yoxdur. Baxır hələ yoxdur. Yox, ya, olub nə qərəsən ki, belə baxanda, qurban olum. Yox, məsəl üçün deyirəm, nə məsəl üçün? Bilmirsən nə qərəsən? Nə qərəsən? Göstərim. Ay Vasif Məhərrəmli, mən dedim axı səni çox istəyirəm. Mən dedim axı sana bəzi hallarda kiməsə görə hörmət eləyirəm. Zəhlər gəlib də, amma ki, onu yola ver, başa düşdün. Yəni, burada əllə qolla danışırsan, amma nəzərində saxla ki, təlinin beyni çöndü, ağına qarasına baxmır, başa düşdün. Gəl, çönsün. Hara dursan? Çön. Çönsün beri. Nə, mənə deyirsən? Sən məndən hansı söhbət eləyə bilərsən? Bax, de görüm məndən nə söhbət eləyə bilərsən sən, hə? Ağım çıxartma sadə. Sola çıxansan sən. Səni burdan çıxartdıraram bayıra, başa düşdün? Artıq söhbət eləm ama. Mənə deyirsən? Hə, sənə deyirəm, hə, nə qərəsən? Gəl görüm nə qərəsən? Gəl bura, hə, gəl, nə qərəsən? Kimi düşürür? Səni məhkəmələrdə sürüdəcəm, Vasif. Yekə oğlansan, bu adamı özündən çıxardırsan, bunu kəsin, verməyin heç olmasa. Səni? Sən bax, sən xətrini çox istəyirəm mən. Bax, sən yaxşı olasan. Lazım deyil, sən mənim xətrinin zadını heç nə lazımdır. Səni məhkəmələrin qapısında sürüdəcəm, əlində çörək qoyub. Eyb yoxdur, o, eyb yoxdur. Səni mən sürüdəcəm, darıxma. Amma bunu etirə bilərəm. Verəcəm, qoy cəmaət görsün ki, nə tər adamsan sən. Sən cəmaətin sevimlisi fəlakətə əl qaldırmısan. Qurban olum, başım, oy. Başım bədənimə ağırlıq eləyir. Sonra... Vasif, yadında saxla ki... Vasif, yox Vasif müəllim. Dedim Vasif. Mənə olan olub, mənim itirəcək heç nəyim yoxdur. Sana deyirəm ki, fəlakət əylər, amma heç vaxt sınmaz. Həmişə sözün deyər. Sınmadın indi. Əlini sal aşağı, sana deyirəm, qurban olaram sana. Vurmursan hələ başımın ağrısından oturamıram, sana qurban olaram. Verməyəcək sana, Efirə. Yox, narahat olma, qurban olma. Onların heç birini verməyəcək. Söyüşləri sal da vermə. Yox, o heç birini. Söyüş sal verən lişni də, söhbət olma. Lişni nə? Lişni, lişni. Lişni qadasını alın da. Hayır, dedim, şehirdə dedim. Vasif Məhərrəmli müəllim, belə bir sual vermək istəyirəm. Bu deyirlər, nə qədər yaxşı oxuyursan oxu, nə qədər gözəl kliplərin var, dəxli yoxdur. Sənin duzun olmadsa, xeyri yoxdur. Bu nə deməkdir bu duz? Sən balıqsan, nədir? Bu müğənnilərə niyə deyirlər duzun olmalıdır? Cavab ver. Müğənninin xarizması olmalıdır. Sənə Allah tərəfindən verilən bir şarm olmalıdır. Başa düşürsən? Bəyim, səndə yoxdur, nə tər eləyirsən onu?
Mən bir təhər çatdırıram da, bir təhər düzəb qoşuram. Duz məsələsi boş söhbət də deyəcəm. Yox, duz var el dilindədir. Başa düşdüm səni. Ağrımır başınız adına. Prost arada bu tərəfə gerif gəlirsən, tutanmıram. Yerimdə otur da. Yaxşı, oturmuşam yerimdə, gözündə birə. Vasif Məhrəmli müəllim, bu psixoloqlar deyirlər ki, insanı məsələn görəndə ya da adını çəkəndə onun haqqında 3 dənə nəsə söz deyirsənsə, 3 kəlmə. 3 kəlmə. Onun haqqında nə fikirləşsənsə elə odur. Deyir ondan sonra nə deyirsənsə hamısı malalamaq üçün də başa düşdüm. İndi mən sənə show biznes adamların adını çəkəcəm riski. Sən də mənə risk ağlar nə gəldi üçün də denən. Yaxşı. Riski deməli. Riskidir. Amma söyüş sad qurban onun olmasın da efirdə. Yaxşı. Hazırsan? Hazıram. Elza Seyidcahan. Şeir, ekstravagant. Tez, tez, tez. Bəstəkar. Əlimir Əliyev. Bir... Söz söhbət. Kedi qodu. Şər böhtan. Şər böhtan. Bunu yazın yuxarı qurban olum, yazın mənim nəyimə lazımdır. Yazın Fasim Məhrəm deyir ki, Əlimir Əliyev şər böhtandır. Yaz yuxarı, vur ora qurban Vur. Aşıq Əli bir, bir. Saz, aşıq. Söz. Ed, malalama da yeki olunca. Normal sözler denen de bayağı. Söz diyor bilmiriyi biz. Söz denen onun hakkında ne fikirleştiren bir fikirleş denen zırpı, yeşeper, neyse maraklı denen. Bak, sen olmaz. Dedin yaz onu, yaz yukarı yaz. Yukarı yaz zırpı, Mantaj yeşeper. Montaj onu çıkart onu. Dedi. Montaj onu çıkart. Ver, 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 musikini ver, musikini ver. Ay, sen onu çıkartarım sen işte ha. Bak deyirəm, heç nə vermə. Növbəti. Qurban olum, bu reyting üçün biraz qalmaqallı sözlər deyilə. Yaxşı, qurban olum. Başımı da vurdu məhzdir. Amma hərəkət də oldu da başımda, diviziyaniya var. Mənim əlim laboratoriyadır. Sən gözəl insan, sənin əlində xüsusi nəsə var. Hə, deyirəm də laboratoriyadır. Bax, kimə dəyir, sıraz o beynində inkişaf gedir, inteqrasiya eləyir. Maşallah, praktikan var, ha? Deyəsən, vaxtında yaman dəyibsən. Daha qurbanım, hazırsan növbətin deyib. Nə deyilər? Nadir Qafarzadə bir. Deyilə. Dağlı, bayküy, qırğın qiyamət. Ədalət Şükürov. Biznesmen, torpağist, yeyib içən. Başa düşdüm. Marafağayev bir. Tez elə, tez elə, bir. Maşın, razborşik. Üç nədir Marafağayev? Üç, tez elə. Manaf tanımırsan sən? Oğul. Oğul, oğul. Xatirə İslam bir, vətəndaş. Gözəl müğənni, gözəl ana. Tez, tez. Gözəl xanım. Başa düşdüm, malaladın, yaxşı. Bərəcə belədim. Vasif Məhrəmli bir. Bomba. İki. İki bomba. Üç. Üç bomba. Fəlakət bir. Ürəyim. İki. Canım. Üç. Dostum. Dörd. Sənlişdir. Ver, ver, muskanı ver oradan, qurban ol. Ver muskanı, ver. Demək ki, mən döyülməliymişəm ki, sənin qədriyi bilim. Səni indi başqa cür görürəm, belə işıqlanmısan, elə bir o aypar olunur, günəş olunur, belə. Göy qurşağı, məsələn, göy qurşağına oxşursan. Göy qurşağına oxşursan, maşallah, buradan baxıram. Mən qınamaya qurban olum, başım dəyikdi, ağzıma gələni danışam, məni yola ver, qurban olum. Bax, ona indi bu verişin sonuna qədər səni yola verəcəm. Hə, məni yola ver, qurban olum. Amma sonra bir də çaşdı, ona bitir eləcəm. Narahat olma, amma boğazımı ağrıtdın, Vasif, boğazımı ağrıtdın. Oradan bir dənə angilor gətir, qurban olum. Aha. Gətir bir dənə bu angilordan vurun mən. Bax, bax, bu boğazın dərmanıdır. Qırğını mənə də verərsən onu. Sağ qurban olam, ver, onu ver. Vasif, görsən mən səni necə çox istəyirəm, görsən yenə böyüklük eləyirəm. O sənə nə deyəndir, sənə qurban olaram. Angilor da verdim. Bu yəni kömək eləyir ha? Hə, boğazı xırpıltı ilə kəsir ha, qurban olum. Vasif Məhrəmli müəllim, açığı bu dostlarınla danışanda mənə dedilər ki, sən nə ürək eləyib bu Vasifi qonaq çağırırsan? Dedi mən niyə? Dedi, ha, qardaş, bu beyni xarab adamdır. Əslində bunu deyilmişlər, mən. Hə, mən gözüm. Ha, sağ lazımdır. Dedim, yox, həqiqətən çağıracağam. Deyir ki, Vasif, bir dəfə də sən liftdə uşaqla gedirmişsən. Uşaq sənə deyib ki, mənim səndən heç xoşum gəlmir oxumağınla. Sən demisən ki, sən uşaqsan, böyüsəydin yumruğu qoyardım ağzının ortasından. İndi məsələ nədir? Uşaq böyüyüb, indi sən axtarır, deyir, nə vaxt görüşək biz. Telefonumu ver də, səndə var. Qurban olum, görüş Vasiflə, mənim acığımı da çıx ondan, qurban olum. Sənə qurban olaram. Bu faktı idi, istəmirdim deyəm, amma deyəcəm. Mən Manafla Ədalətlə dünən oturdum, görüşdüm, dedim Vasifi qonaq çağırıram. Mənə dedi ki, məsləhət deyil Vasif, sənin verişdiyin adam deyil də, onu efirə verənməyəsən. Sən gəl belə elə. Çıxartdılar, mənə pul verdilər açığı. Mənə dedilər ki, ged o verişi çək, onu DVD-yə yaz, onu efirə zada vermə. Gətir elə bizim keyfimiz olmayanda oturub baxıb güləb eləyərik. Yəni, arxayın ol ki, bu efirə getməyəcək. Ya birdən gedib oturub deyərsən ki, indi məni göstərəcəklər. Efirə getməməyi məni sevindirdi. Doğrudan, bu efirə getməyəcək. Yəni, manafın bağında olacaq. İstəyəndə get, bax orada, qurban olun. Bunu nətər verim efirə, qurban olun, 30 gəlmirəm. Səni mən amma çox istəyirəm də, Vasif. Nədənsə bilmirəm. Səndə nəsə şeytan tükü var, onu tutanmirəm, sənə qurban olun. Sən demişəm də, bu gün əl dolu yola salacaq. Gedib evdə hədiyələrə baxıb utanasan ki, mən ona niyə əl qaldırdım. Gətir oradan, biz onu gətir, qurban olun. Sağım yalan, solum yalan. Sağım yalan, solum yalan. Ver ona birim, ver onun Vasifə, sənə qurban olun.
Bunların yaxşı bir de görmürüm. Rənglərinin dəyişik olmağı nə anlamı? Onun dadlarında var da. Harada görmüşsün? Onun hamısını görməmişəm. Yox, görməmişsən də, mən bilirəm də görməmişsən. Yenə başladı. Yox, yox, söv, verirsən. Başladın yenə? Söv, başa düşdüm səni. Vasif, sənə qurban olaram. Səni mən çox istəyirəm. Mən də səni çox istəyirəm. Verişmə gəldin, iştirak elədin, çox nahaq. Yəni gəlməyə də bilərdin. Lazım deyil də mənə. Eyb yox da, eyb yox. Sənə qurban olaram. Ağız ayırıq, gəl bura. Deməli, əziz tamaşaçılar, bu verilişimdə qonaqlar elə qonaqlar olur ki, bu veriliş necə başlayır, necə qutarır, heç hiss eləmir ya. Bu Vasifin qadasını alım, bu veriliş qutarmaq bilmir ki, qutarmır da. Bu şeylərdə, bu reyting üçün elədim, verilişlərdə görmüşəm də, güya şey qalma qaldı. Vasifin başı üçün deyil, mən əl qaldırsın, başa düşdün. Burada atalar sözü demək istəyərdim, amma baş gedib deyə atalar sözü də yadıma düşmür. Gecəniz xeyirə.